Gürcüstanın baş naziri İrakli Kapağidzenin VUF-13 çərçivəsində Bakıya səfəri zamanı Azərbaycan və Gürcüstan arasında enerji, iqtisadiyyat və nəqliyyat sahələrində əməkdaşlığın genişləndirilməsinə dair mühüm sazişlər imzalanıb. Mərasim mayın 18-də Bakıda Prezident İlham Əliyev və Kapağidzenin iştirakı ilə keçirilib. İmzalanan sənədlər Gürcüstana təbii qaz və elektrik enerjisinin tədarükü, Azərbaycanın enerji resurslarının beynəlxalq bazarlara tranziti, həmçinin Bakı-Tbilisi-Qars dəmir yolu layihəsinin modernləşdirilməsini əhatə edir. Tərəflər regional bağlantının gücləndirilməsinin vacibliyini vurğulayıblar. Bundan əlavə, SOCAR və Gürcüstan Neft və Qaz Korporasiyası arasında Supsa neft terminalı və əlaqəli infrastrukturun istismarına dair əsas şərtlər də imzalanıb. Razılaşmaya əsasən 26 maydan etibarən Bakı-Tbilisi-Bakı marşrutu üzrə gündəlik sərnişin qatarlarının fəaliyyəti bərpa olunacaq.